Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Azərbaycan və Ermənistanın Xarici İşlər Nazirlərinin İsveçin paytaxtı Stokholmda görüşünün baş tutmamasının səbəbi açıqlanıb. Azərbaycan Xarici İşlər Nazirliyinin Mətbuat Xidməti İdarəsinin rəisi Leyla Abdullayeva açıqlamasında bildirib ki, dekabrın 2 və 3-də Stokholm şəhərində ATƏT-in Nazirlər Şurasının 28-ci iclası keçirilib və Azərbaycan Xarici İşlər Naziri bu iclasda iştirak edib. İclasdan öncə Minsk qrupunun həmsədirləri Azərbaycan və Ermənistan nazirlərinin növbəti görüşünün Stokholmda keçirilməsi təklifi ilə çıxış etmişdi. Bəllidir ki, Azərbaycan hər zaman dialoqun tərəfdarıdır və bundan öncə keçirilmiş New York, Minsk və Paris görüşlərində Azərbaycan Xarici İşlər Naziri post-münaqişə dövründə Ermənistan-Azərbaycan münasibətlərinin normallaşdırılması istiqamətində məsələlərlə bağlı ölkəmizin mövqeyini qarşı tərəfin diqqətinə çatdırıb. Onun sözlərinə görə, dekabrın 3-də nəzərdə tutulan görüşlərdən bir neçə saat öncə Ermənistan tərəfi təxribat törədib. Belə ki, Ermənistan parlamentarilərinin Azərbaycan Respublikası ərazilərinə qanunsuz səfər etməsi ilə bağlı məlumat yayıldı. Beləliklə də Azərbaycan tərəfi Ermənistanın bu təxribatına cavab olaraq Stokholmda iki ölkə nazirinin görüşünün keçirilməsini məqsədə uyğun hesab etmədi. Göründüyü kimi, iki ölkə arasında münasibətlərin normallaşdırılması istiqamətində Azərbaycan tərəfindən addımların atılmasına baxmayaraq, Ermənistan hərbi-siyasi təxribatlarını davam etdirir. Ermənistanın bu mövqeyi bölgədə sülh quruculuğu səylərinə xələl gətirir, deyə Leyla Abdullayeva vurğuluyor. Aparılmış danışıqlar nəticəsində Ermənistan tərəfi Azərbaycan Respublikasının işğaldan azad olunan digər ərazilərinin mina xəritələrini də Azərbaycan tərəfinə təqdim edib. Bu barədə Dövlət Təhlükəsizliyi Xidmətindən bildirilib. Mina xəritələrinin əldə olunmasında göstərdiyi vasitəçilik missiyasına görə Rusiya Federasiyasının Müdafiə Nazirliyinə təşəkkürümüzü bildiririk, deyə məlumatda qeyd olunub. Bildirək ki, Azərbaycan Respublikası humanizm prinsiplərinə əsas tutaraq 4 dekabr 2021-ci il tarixdə 10 nəfər erməni əsilli hərbi qulluq Ermənistan tərəfinə təhvil verib. Təhvil verilmiş şəxslər 16 noyabr 2021-ci il tarixdə Ermənistan Silahlı Qüvvələri tərəfindən dövlət sərhədinin Kəlbəcər istiqamətində törədilən təxribatın qarşısı alınarkən saxlanılıblar. Qeyd edək ki, humanizm prinsiplərinə sadiq olan Azərbaycan Respublikası bir müddət öncə 26 noyabr 2021-ci il tarixdə erməni əsilli bir mülki şəxsi və bir hərbi qulluqçunun Ermənistan tərəfinə təhvil verilməsini təmin edib. Türkiyəyə məxsus Hürkuş tipli təlim təyyarəsi dekabrın 3-də Azərbaycanda sınaq uçuşları keçirib. Azərbaycanlı və türkiyəli pilotlar təyyarənin üzərində iki ölkənin bayrağını dalğalandırıblar. Azərbaycan ordusunun hərbi hava qüvvələrinin komandanı general-leytenant Ramiz Tahirov və Türkiyənin Azərbaycandakı fövqəladə və səlahiyyətli səfiri Cahid Bağçı uçuşları izləyiblər. Diplomat Twitter səhifəsində uçuşla bağlı paylaşım edib. Bugün Azərbaycanda Hürkuş uçurduq, deyə Cahid Bağçı bildirir. Dövlət Sərhəd Xidmətinin Mi-17 tipli hərbi helikopterinin Xızı rayonu ərazisində yerləşən Qaraheybət aviasiya poligonunda qəzaya uğraması nəticəsində yaralanan hərbi qulluqçuların son durumu açıqlanıb. Xidmətin mətbuat xidmətindən bildirilib ki, Dövlət Sərhəd Xidmətinin hospitalında yerləşdirilən polkovnik leytenant Emil Cəfərovla kapitan Ramin Ədilovun müalicəsi davam etdirilir. Qeyd olunub ki, hazırda hər iki hərbi qulluqçunun səhhəti normaldır. Onların sağlamlığının bərpa olunması və qısa müddətdə xidmətə qaytarılmaları üçün bütün lazımi tədbirlər görülür. Xatırladaq ki, Dövlət Sərhəd Xidmətinin hərbi helikopteri noyabrın 30-da Xızı rayon ərazisində yerləşən Qaraheybət aviasiya poligonunda təlim uçuşları yerinə yetirərkən qəzaya uğrayıb. Nəticədə 14 nəfər şəhid olub. 2 nəfər, polkovnik leytenant Emil Cəfərov və kapitan Ramin Ədilov yaralanıb. Faktla bağlı Baş Prokurorluğun İstintaq İdarəsində Cinayət Məcəlləsinin 352.2,
uçuş və ya uçuşa hazırlıq qaydalarını pozma, ehtiyatsızlıqdan iki və daha çox şəxsin ölümünə səbəb olduqda və digər maddələrlə cinayət işi başlanılıb. Cinayət işi üzrə Baş Prokurorluğun və Dövlət Sərhəd Xidmətinin rəhbərliyinin eləcə də məhkəmə ballistik, məhkəmə texniki yanğın və məhkəmə tibb ekspertlərinin iştirakı ilə hadisə yerinə baxış keçirilib. Müdafiə Nazirliyindən cəlb olunan mütəxəssis tərəfindən qara qutunun götürülməsi təmin edilməklə hazırda onun tədqiqi aparılır. Şəhid ailələrinin və Qarabağ qazilərinin sosial müdafiəsinin gücləndirilməsi, rifah halının daim yaxşılaşdırılması Prezident İlham Əliyevin rəhbərliyi ilə həyata keçirilən dövlət siyasətinin prioritet istiqamətlərindən biridir. Bunu açıqlamasında Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin sədri Musa Quliyev deyib. Onun sözlərinə görə bu kateqoriyadan olan insanlar həmişə dövlətin qayğısı altındadır. Heç şübhəsiz vətənin müdafiəsində, torpaqlarımızın işğaldan azad edilməsində canından və sağlamlığından keçən insanların ailəsinə xüsusi diqqət və qayğı göstərilməsi həm dövlətin, həm də cəmiyyətin vəzifəsi, borcu və şərəf işidir. Dövlətin gördüyü sosial müdafiə tədbirləri çox şaxəlidir. Şəhid ailələri 20 adda, müharibədə əlil olan şəxslər 14 adda təminat və sosial qayğı ilə əhatə olunublar, deyə Musa Quliyev əlavə edib. Həm milli, həm də beynəlxalq səviyyədə bütün rəsmi fəaliyyət və yazışmalarda Türkiyə ifadəsi istifadə ediləcək. Bununla bağlı Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan müvafiq qərar imzalayıb. Türkiyə Respublikası dövləti minlərli illik dövlət ənənəsi işığında qədim Türk millətinə yaraşan, keyfiyyətli və dəyərli işlər görərək millətimizin mədəniyyət və dəyərlərini qorumağı və ucaltmağı əsas vəzifələrdən biri olaraq qəbul edib. Həm ölkə daxili, həm də ölkə xarici bu anlayışla davam etdirilən işlərdə Türk millətinin köklü tarixindən gələn dəyərlərinə böyük qayğı göstərilərək Türkiyə brendi milli və beynəlxalq məcrada ölkəmizin markası olaraq qəbul edilib. Türkiyə ibarəsi Türk millətinin mədəniyyət, sivilizasiya və dəyərlərini ən yaxşı şəkildə təmsil və ifadə edir. Bu mənada ixrac edilən məhsullarımızda Made in Türkiyə yerinə Made in Türkiyə ibarəsi istifadə edilməyə başlanaraq ölkəmizin beynəlxalq ticarətdə qüruru olan məhsullarımız Türkiyə ibarəsi ilə tanıdılıb və təqdim edilib. Bundan sonra da hər sahədə dövlətimizin və millətimizin minlərlə illik sərvətinin Türkiyə markası altında təmsili hədəflənib. Bu çərçivədə Türkiyə brendini gücləndirmə işləri mənasında başda digər dövlətlər və beynəlxalq qurum və quruluşlarda rəsmi münasibətlər olmaqla istənilən fəaliyyət və yazışmalarda Türkiyə və s. ibarələrə əvəzinə Türkiyə ifadəsinin istifadəsi məsələsində lazımi addımlar atılacaq deyə qərarda bildirilib. Almaniyada icazəsiz yaşayan 218 Azərbaycan Respublikası vətəndaşının işi məhkəməyə göndərilib. Bu barədə Almaniya Federal Kriminal İdarəsindən məlumat verilib. Məlumatda deyilir ki, Almaniya Federativ Respublikasının miqrasiya qanununun müvafiq bəndlərini pozaraq ölkədə qanunsuz yaşayan 218 Azərbaycan Respublikası vətəndaşı haqqında toplanmış materiallar yerli idarə məhkəmələrinə göndərilib. Həmin şəxslər Azərbaycanla Avropa İttifaqı arasında bağlanan readmissiya sazişinə əsasən ölkələrinə göndəriləcəklər. Məlumat üçün bildirək ki, bu ilin noyabr ayında readmissiya haqqında saziş çərçivəsində 43 Azərbaycan vətəndaşı Almaniyadan ölkəyə geri qəbul edilib. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, dekabrın 5-də Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir güclənən cənub-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 6-9, gündüz 11-14 dərəcə isti, Bakıda gecə 6-8, gündüz 11-13 dərəcə isti olacaq. Atmosfer təzyiqi 763 mm civə sütunundan 758 mm civə sütununa enəcək. Nisbi rütubət 60-70% olacaq. Azərbaycanın rayonlarında hava şəraiti əsasən yağmursuz keçəcək. Gecə və səhər saatlarında duman olacaq. Qərb küləyi bəzi yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 1 dərəcə şaxtadan 4 dərəcəyə dək isti, gündüz 10-15 dərəcə isti, dağlarda gecə 4-9 dərəcə şaxta, gündüz 3-8 dərəcə isti olacaq. Tibbi meteoroloji proqnoza gəlincə, dekabrın 5-i və 6-sında Abşeron yarımadasında gilavar küləyinin arabir güclənəcəyi gözlənir ki, bu da bəzi meteohəssas insanlarda narahatlıq hissi yarada bilər. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.